Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Gəncədə bacısını öldürməkdə təqsirləndirilən şəxslə bağlı bəzi təfərrüatlar məlum olub. Global Info Az APA-ya istinadən məlumat verir ki, hadisəni törətməkdə təqsirli bilinən 1984-cü il təvəllüdlü Hüseyn Abbasov anasını öldürdüyü üçün 15 il azadlıqdan məhrum olunub və 7 ay əvvəl cəzası başa çatdığından azadlığa çıxıb. Bundan başqa, qətlə yetirilən 1989-cu il təvəllüdlü Səbinə Abbasova müğənni kimi fəaliyyət göstərilmiş, onu qətlə yetirməkdə təqsirli bilinən Hüseyn Abbasov isə mərhumun ata bir, ana ayrı qardaşıdır. O, Bərdə şəhərində yaşayırmış. Xəbərlərə görə, qətlə səbəb isə Hüseyn Abbasovun müğənni bacısından pul tələb etməsi olub, Səbinə Abbasova qardaşına pul verməkdən imtina edib. Bu səbəbdən Hüseyn Abbasov bacısını həyətə çağıraraq bıçaqla zərbələr vuraraq öldürüb. Əlavə edək ki, bugün səhər saatlarında Gəncə şəhərində Kəlbəcər rayon sakinləri üçün inşa olunmuş yeni qəsəbə ərazisində 1989-cu il təvəllüdlü Səbinə Abbasovanın ölməsinə dair Kəlbəcər rayon prokurorluğuna məlumat daxil olub. Faktla bağlı Kəlbəcər rayon prokurorluğunda Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. Hüseyn Abbasov iş üzrə şübhəli şəxs qismində tutulub. Qətlə yetirilən Səbinə Abbasovanın xalası Məxluqə Cəfərova deyib ki, bugün səhər saatlarında bacısı qızı ona zəng edib. Səbinə səhər tezdən zəng edib dedi ki, ögey qardaşı gəlib binanın qarşısında məni gözləyir. Biz dedik ki, çıxma, polisə zəng elə. Səbinə daha əvvəl də dəfələrlə polisə müraciət etmişdi. Ögey qardaşı ilə arasında münaqişə var idi. Bu zaman Səbinə bizə qulaq asmadan qapıdan çıxıb, mən gələnə kimi gördüm ki, Səbinə qışqırdı, çatanda artıq Səbinə can verirdi.